Baş inspektor nəzərə vaxtınız xeyir olsun. Təmiz hava ilə əlaqədar olaraq nəqliyyat vasitənizdən bu dəm qazının miqdarı, yəni zərərli qulantıların miqdarı yoxlanılacaq. Zəhmət olmasa nəqliyyat vasitəsindən təşəkkür edirəm. Biz yoxladıq. Sizin nəqliyyat vasitənizin mühərriyində heç bir nasazlıq yoxdur. Yolunuza davam edə bilərsiniz. Sağ olun. Baş inspektor nəsil, hörmət sürücü. Sizin nəqliyyat vasitənizin mühərriyi yoxlanıldı, standartlar tam uyğundur. Buyurun, yolunuza davam edə bilərsiniz. Çox sağ olun. Təşəkkür edirəm. Hər vaxtınız xeyir olsun, hörmətli vətəndaş. Bu günləri bu tədbirin keçirilməsinə əsas məqsədimiz təmiz hava ilə bağlı bir tədbir keçiririk. Nəqliyyat vasitəsinin mühərriyi yoxlanılacaq. Əgər normaldan artıq mühərrikdən demək atmosferə atılan zərərli maddələrin miqdarı normaldan artıq olsa, barənizdə inzibati təmir tədbiri keçiriləcək. Hörmətli vətəndaş, nəqliyyat vasitəsinin mühərriyi ilə atmosferə atılan zərərli maddələrin miqdarı yoxlanıldı. Standartlara tam uyğundur. Buyurub hərəkətinizi davam etdirə bilərsiniz. Çox sağ olun. Baş inspektor Nəsirli, hər vaxtınız xeyir olsun, hörmətli vətəndaş. Bilirsiniz ki, Baş Dövlət Yol Polisi Arası və Ekologiya Təbii Sərvətlər Naziri ilə birgə oktyabr ayının 10-dan noyabr ayının 10-una dək təmiz hava aylığına start verilib. Məqsədimiz ondan ibarətdir ki, indi bu tədbirin keçirilməsi məqsəd nəqliyyat vasitənizdə mühərriyindən atmosferə atılan zərərli maddələrin miqdarı yoxlanılacaq. Ona uyğun olaraq da, əgər standartlara uyğundursa, sizə təhlükəsiz yol arz edib yola salacaq. Digər halda isə barənizdə inzibati təbii tədbir həyata keçirəcəyik. Yoxlanılsın, zəhmət olmasa. Hörmətli sürücü, biz yoxladıq. Sizin nəqliyyat vasitənizin mühərriyindən atmosferə atılan zərərli maddələrin miqdarı standartlara uyğundur. Buyurub, yolunuzu davam etdirə bilərsiniz. Təşəkkür edirik. Baş inspektor Nəsirli, hər vaxtınız xeyir olsun. Hörmət sürücü, təmiz hava aylığına əlaqədə olaraq nəqliyyat vasitənizin mühərriyi yoxlanılacaq. Buyurun, siz də iştirak edin. Yoxladıq. Sizin nəqliyyat vasitəsinin mühərriyindən atmosferə atılan zərərli maddələrin miqdarı mövcud standartlara uyğundur. Buyurub, yolunuzu davam edə bilərsiniz. Təşəkkür edirik. Sağ olun. Sağ olun, yaxşı yolun. Baş Dövlət Yol Polisi İdarəsinin baş inspektoru, polis kapitanı Toğrul Nəsirli. Bildiyiniz kimi, oktyabr ayının 10-dan noyabr ayının 10-a dək Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsi və Ekologiya Təbii Sərvətlər Nazirliyi ilə birgə Respublika ərazisində təmiz hava aylığına start verib. Təmiz hava aylığının keçirilməsində əsas məqsəd nəqliyyat vasitələrindən atmosferə atılan zərərli qulantıların miqdarının normadan artıq olunması, yoxlanılması və bu istiqamətdə də ətraf mühitin və insan sağlamlığının qorunmasından ibarət ki, biz bu günləri paytaxtın Binəqədi rayonunda bu tədbiri keçirdik. Sürücülər saxlanıldı, onlarla profilaktik söhbətlər aparıldı. Yaratdığımız fürsətdən istifadə edərək bir daha sürücülərdən, nəqliyyat vasitəsi sahiblərindən xahiş edirik ki, avtomobillərini saz vəziyyətdə istismar etsinlər.